Bu törədilmiş qətl məhz azad mətbuata, mətbuatın demək olar ki, boğulmasına yaxud da ki, başqa maraqların bildirilməsinə yönəldilmişdir. Bu həm daxili qüvvələrin marağına qulluq edir, bəzi xarici dairələrin marağına qulluq edir. Belə olan hallarda adətən sual verilir ki, kimin xeyri nədir bu qətl? Və əgər bu suala biz cavab versək, görərik ki, kimin xeyri nədir? Hər halda Azərbaycan iqtidarının xeyrinə deyil.